Axşamınız xeyir müəllimlər. Deməli bu günləri mən sizə qiymətləndirmə haqqında məlumat verəcəm. Qiymətləndirmə nədir? Qiymətləndirmə ümumiyyətlə araşdırmalara görə şagirdin maliyyətinə müsbət təsir eləyir. Ümumiyyətlə qiymətləndirməni biz necə yadda saxlaya bilərik? Nədir ki qiymətləndirmə? Niyə lazımdır ki? Məsələn, deyim ki, hər gün dərsə hazır gəlirsiniz. Müəllim sizə qiymət yazmır. Nə demir yaxşısan, nə demir pissən? Nə 5 yazmır, 4 yazmır. İstərsə məsələn nə olacaq? Həvəs öləcək. Yəni stimul yaranmayacaq. Fikirləşəcəksən ki, onsuz da mən bu dərsi öyrənsəm də müəllim mənə qiymət yazmır, öyrənməsəm də düzdür. Bax qiymətləndirmə bunun üçün də şagird nailiyyətinə müsbət təsir göstərir. Ümumiyyətlə şagirdlərin fəaliyyəti barədə düzgün istiqamət verirsə, öyrənmə üçün aydın standartlar müəyyənləşdirilibsə, şagirdin inkişafını izləmə davamlı şəkildə aparılırsa, bəs qiymətləndirmə nə üçün lazımdır ki? Deyək ki, bir şagird hər gün dərsə hazır gəlir, mən məzmun standartlarımı aydın şəkildə ifadə edirəm, şagirdin inkişafını izləyirəm və şagirdin ehtiyaclarını qarşılaya bilirəmsə, tənzimləyə bilirəmsə, bəs qiymətləndirmə nə üçün lazımdır? Qiymətləndirmə əsas şərait yaradır nəyə? Müəllimin öz fəaliyyətini effektiv təhlil etməsinə, həmçinin də gələcəkdə baxır ki, məsələn, Zərim müəllim dəstəyir də, düzdür. Baxır ki, görür uşaqları zəifliyə doğru gedirsə, deməli, mən planlaşdırmamı düzgün şəkildə qurmamışam. Bax, həm bunun qurulmasında, həmçinin də şagirdlərin inkişafının, təlim nailiyyətlərinin izlənilməsində, şagirdin qarşısına qoyduğumuz təlim nəticələrinin nə qədər ona çatdığını müəyyənləşdirməsində. Nə olsun mən sizə dərsi keçirəm, düzdür? Yaxşı, deyin görüm, buradan deyə bilərsən ki, mənə nə qədərsə çatıb? Yox, biz ancaq onu testlərlə, KSG-lərin keçirilməsi ilə, ümumiyyətlə formativ qiymətləndirmənin, diaqnostik qiymətləndirmənin keçirilməsi ilə bilirəm ki, hə, mənim uşağa verdiyim məlumat uşağa çatıb ya yox. Nə dərəcədə başa düşür, nə dərəcədə başa düşməyib. Bax, bunun üçün lazımdır. Ümumiyyətlə, qiymətləndirmədə şagird qiymət almaq xətrinə dərs oxumamalıdır. Əsasən, axır dövrlərimizdə şagirddən çox valideyn. Valideyn çölə çıxan kimi valideyn deyir ki, müəllimə, mənim uşağım neçə aldı? Müəllimə, mənim uşağıma qiymət yazdınız. Bəs filan kəsən uşağına qiymət yazmışsınız, mənim uşağıma nəyə görə qiymət yazmamışsınız? Bax, bu sözlər uşağı qiymət xatirinə oxumasına gətirib çıxardı. Bu isə düzgün deyil. Şagird qiymət xatirinə oxumalı deyil. Qiymətləndirmənin əsas prinsiplərindən ikisi daha əsas götürülür. Uyğunluq və etibarlılıq. Uyğunluq nə deməkdir? Məsələn, Zərim müəllim bu günləri sifəti keçib. Ancaq isimdən, deyək ki, isimdən yox. Məsələn, deyək ki, zərfdən sual verirsə, bu zaman uyğunluq pozulur. Yəni, mən dərsimin məqsədinə görə şagirdimə test sual cavab eləyirəmsə, deməli, bu burada aldığı qiymət uyğundur. Ancaq yox, məsələn, deyək ki, sifəti keçirəm, isimdən sual verirəmsə, burada uyğunluq var. Çünki ismi keçirik, sonra sifəti keçirik də. Yəni, uşağın isim haqqında məlumatı var. Ancaq keçirilməmiş bir dərsdir. Məsələn, zərfi keçirəmsə, feili keçirəmsə. Hə, onda üçün nə olur? Uşağın uyğunluq pozulur. Çünki uşaq o məlumatı yoxdur o haqda, düzdürmü? Deməli, məlumatı yoxdursa, deməli, nədir uyğunluq pozulur? Deyək ki, məsələn, 20 suallıq test hazırlamışıq. Mənim sualımın ikisi uşağın keçdiyi mövzulara aid deyil. Yəni, uşağın bu haqda heç bir məlumatı yoxdur. Yenə də uyğunluq pozulur. İki dən olmur, laf bir dən olsun. Yenə də. Yəni, suallarımızı hazırlayarcaq, dərsimizin məqsədinə uyğun. Əlbəttə ki, yenə deyirəm, həm indiki dərsimizin məqsədinə uyğun, həmçinin də əvvəl keçdiklərimizə uyğun suallar hazırlaya bilərik. Əsas odur ki, keçmədiklərimiz olsa, deməli, uyğunluq pozulub. Uyğunluq da həmçinin validlikdə deyirlər. Bax, bunu da yadınıza saxlayın. Sonra gəlir etibarlılıq. Etibarlılıq deyəndə qiymətləndirmə nəticələrinin davamlı şəkildə olması nəzərdə tutulur. Məsələn, deyək ki, sentyabrda mən qiymətləndirmə keçirmişəm. Üstündən bir ay keçib, həmin testi yenə uşaqlara verirəm.
Halbuki sentyabr ayında məsələn 90% nəticə göstərmişdilərsə həmin testdə. Gəlirlər məsələn noyabr ayında 60% nəticə göstərirlər. Deməli nə olur? Etibarlılıq pozulur. Çünki bu uşaq bunları bilib yazıb da, düzdür? Bilməyib yazmıyor ki, bilib yazıbsa, deməli nədir? Bu uşaq deməli bu haqda məlumatı var. Nə olsun, üstündən 2 ay keçdi, bu unutuldu. Yəni, demək belə çıxır ki, etibarlılıq pozulur. Ümumiyyətlə, nə nəzərdə tutulur? Məsələn, deyək ki, yəni, bu ismi, deyək ki, ismi bilir, düzdür. İsim haqqında az da olsa bunun məlumatı var, düzdür mü? Heç olmasa hədəfə çatmaq üçün, yəni yüksək balı toplamaq üçün, ən azından bu uşaq 90% nəticə göstəribsə, deməli, ən azından bir 80% nəticə göstərməlidir. Yəni, bu, əgər yox, çox, belə deyək də, aşağı nəticə göstəribsə, deməli, etibarlılıq pozulub. Deməli, sonra mən sizə danışacağım qiymətləndirmə standartları haqqında. Qiymətləndirmə standartları dedik nədir? Təhsil alanların nailiyyət səviyyəsinə qoyulan dövlət tələbidir. Deməli, qiymətləndirmə standartları 4 səviyyə üzrə qiymətləndirmə sxemləri şəkildə hazırlanır və qiymətləndirmə sxemləri isə əsasən xüsusi olaraq 2 əsas suala əhatə edir. Mən nəyi qiymətləndirirəm? Həmçinin də aşağı, orta, ən aşağı səviyyələrə görə necə müəyyənləşdirəcəm? Yəni, meyyarları necə müəyyənləşdirəcəm? Ən çox müəllimlər burada çətinlik çəkir. Məsələn, mövzuya uyğun mən meyyarı necə çıxardım? Necə görəsən qiymət yazdım? Çünki biz formativ qiymətləndirmə yazırıq gündəliyə. Deməli, mən nəyi, ilk növbədə sualımız budur. Mən nəyi qiymətləndirəcəm? Yəni, söhbət nədən gedir? Mən məzmunumu qiymətləndirəcəm, deyək ki, xüsusiyyətimi qiymətləndirəcəm, uşağın verdiyi sual, izahımı qiymətləndirəcəm. Bax, bunu nəzərdə, ilk növbədə bunu nəzərə çatmalıdır. İkinci növbədə isə, dedik ki, uşağı aşağı, orta, yuxarı nailiyyət səviyyələrinə görə biz meyyarlar əsasında müəyyənləşdirərək qiymətləndirməliyik. Bu nə deməkdir? Yəni, məsələn, deyək ki, mətni düzgün təhlil etdi. Bu nə deməkdir? Bu, 4-cü səviyyədir. Yəni, uşaq ətraflı şəkildə mətni düzgün təhlil edib. Bu olur 4-cü səviyyə. O, deyim ki, 1-ci, 2-ci səviyyə. Belə deyək, 1-ci səviyyə biraz az bir halda mövcud olur. Yəni, sinimizdə az bir halda. 2-ci, 3-cü səviyyə isə sinimizdə çox bir halda. 4-cü səviyyə isə o da az bir halda mövcud olur. Yəni, əsas, belə deyək də, təhlil olunan nəticələr belədir. Ancaq nədir 1-ci səviyyə, 2-ci səviyyə? 1-ci səviyyə ən aşağı səviyyədir. 2-ci səviyyə isə aşağıdan biraz yüksək, yəni ona deyilir orta səviyyə. 3-cü səviyyə yaxşı, 4-cü səviyyə isə ən yüksək qiymətləndirmədir. Onu da deyim ki, biz əgər şagirdi qiymətləndiriksə, məsələn, mövzumə uyğun şagirdi qiymətləndirmək istəyirəm. Biz qiymətləndirməni qabaqcadan hazırlayıb, lövhədən asmalıyıq. Yəni, şagird başa düşməlidir ki, mən nəyə əsasən qiymətləndirirdim? Onda şagird öz-özündə qiymətləndirəcək. Çünki meyyarları orada görəcək, mən mətni düzgün təhlil edəyim, öz-özünə fikirləşəcək. Hə, ya yox. İstərsəniz, orada öz haqqını da tələb eləyəcək. Həmçində müəllimdən narazı olmayacaq. Çünki biləcək ki, mən bu meyyarlara əsasən suala cavab vermədimsə, ona görə mənim qiymətim aşağıdır. Yox, bu suallara cavab vermişəm, müəllim mənim qiymətimi aşağı yazıbsa, deməli, uşaq öz haqqını tələb eləyə bilər. Yəni, öz hüququnu tələb eləyə bilər ki, müəllimə, bəs buradakı mən meyyarlara əsasən suallara cavab vermişəm. Bax, mənim qiymətim nəyə görə aşağıdır? Bax, bunları qeyd etmək lazımdır. Ümumiyyətlə, meyyarın çıxarılması, qabaqcadan asılması, həmçinin uşaqların beynində olan sualları da belə deyək də, götürür. Çünki uşaq özü də özü-özün qiymətləndirir ki, hə, mən 4-mü almalıydım, 3-mü almalıydım. Bax, onu nəzərə çarpır. Deməli, müəllimlər, sorum gəlir qiymətləndirmə, məktəb daxili qiymətləndirmə. Məktəb daxili qiymətləndirmənin ilk birinci diaqnostik qiymətləndirmə haqqında danışacaq. Ümumiyyətlə, biz diaqnostik qiymətləndirməni nə üçün keçiririk?
və bunun mahiyyəti nədən ibarətdir? Diaqnostik qiymətləndirmə şagirdlərin güclü və zəif cəhətlərini, tərəflərini bizə məlum edir. Yəni, şagird harada güclü və harada zəif olduğu bilik və bacarığın mövcud vəziyyətini müəyyənləşdirilir. Necə? Məsələn, mən deyək ki, yeni bir məktəbə getmişəm. Mən o uşaqların üzünə baxıb deyə bilmərəm ki, bax, filan uşaq güclüdür, filan uşaq zəifdir. Əlbəttə ki, biz bunu necə müəyyən edə bilərik? Diaqnostik qiymətləndirmə keçirməklə. Adından məlumdur, diaqnoz qoyursan da, elə bir ki, həkimə gedirsən, həkim sənə deyir. Birinci deyir ki, get rəncinə gir, sonra məsələn filan-filan analizləri ver, gətir qinəmə, mən sənə diaqnoz qoyum. Yəni, biz o rəncindən, o analizlərin cavabından ücrənləyir, həkim ona diaqnoz qoya bilər. Biz də o testlərin nəticəsindən, sorğu-sualların nəticəsindən biz bilirik ki, hə, bu sinifin bilik-bacarıq səviyyəsi necədir? Yəni, bu şagird güclü mü bilir, zəif mi bilir və ya zəiflikləri haradadır? Diaqnostik qiymətləndirmə biz nə vaxt keçirir? Diaqnostik qiymətləndirməni yeni dərs ilinin yeni dərs ilinin əvvəlində, həmçinin də ikinci yarım ilin əvvəlində. Niyə görə? Yeni dərs ilinin əvvəlində, yəni uşaqlar məktəbə təzə qayıtdıqlarına görə, biz diaqnostik qiymətləndirmə keçiririk ki, yəni uşağın qabında nə qalıb? Başa düşdür, çünki ara verir axı. Bax, bu olur, yəni bu vaxtı keçirilən qiymətləndirməyə deyilir diaqnostik qiymətləndirmə. Həmçinin də ikinci yarım ildə də elə olur. Yəni, birinci yarım ildə uşaq gedir evə, düzdür, sonra gəlir ikinci yarım il başlayır. İkinci yarım ildə üçün biz nə edirik, sual cavab edirik keçdiklərimizi ki, görək uşağın qabında nələr qalıb. Həmçinin də deyək ki, hər hansı bir bölməni keçirəm, həmin bölmə haqqında da diaqnostik qiymətləndirmə eləyirəm. Necə? Məsələn, sizi seyləyəndə, götürəndə, yəni kurikulum hazırlığını götürəndə, mən nə edim? İlk növbədə sizi diaqnostik qiymətləndirmə elədim. Yəni, sual cavab elədim. Dedim, gəlin görək, biz kurikulum haqqında nələri bilirik? Sual verdim, siz də öz fikirlərinizi bildirdiniz, yəni bildiklərinizi dediniz. Mən də bildim ki, necədir vəziyyət? Yəni, mən hardan başlamalıyam, mən strategiyamı necə qurmalıyam? Bax, bunun üçün də, yəni bölmə üzrə. Çünki, məsələn, deyək ki, ismi keçirik, düzdür. Axı, ismi biz 2-ci, 3-cü sinifdə ad bildirən sözlər kimi keçirik, axı, düzdür. Görək, uşağın yadında qalıb ya yox. Çünki, mövzu ilə bağlı, əgər uşağın məlumatı az olsa, əvvəl keçirilibsə, biz ona görə diaqnostik qiymətləndirmə aparırıq. O da sorğu sualına. Əgər həmçinin də bir boyusluğundan da istifadə edirik. Çünki bir boda necə idi? Dedik, bilirəm, istəyirəm, bilim, öyrəndim. Biz bilirəmi yazanda uşaq öz nə varsa beynində onları yazacaq da mövzu haqqında, düzdür. Və bizə məlum olacaq ki, uşaq nələri bilir, nələri bilmir. Həmçinin də məktəbdən məktəbə keçdikdə, sinifdən sinifə keçdikdə, ola bilər ki, başqa məktəbdən bizim sinifimizi bilən uşaq gələr. Mən onu nə eləməliyəm? Diaqnostik qiymətləndirmə keçirməliyəm ki, görüm o uşağın bilik bacarığı necədir? Yəni, mən strategiyamı necə planlaşdırmalıyam? Bax, bunun üçün lazımdır. Ümumiyyətlə, diaqnostik qiymətləndirmə ən çox müəllimin planlaşdırmasını düzgün etmək üçün lazımdır. Həmçinin də şagirdlərdə olan biliyi, bacarığı hansı səviyyədə olmağını müəyyənləşdirmək üçün lazımdır. Çünki diaqnostik qiymətləndirmə nəticəsində biz uşaqlara axı dedik, necə yaraşırıq? Differensial təlim istifadə edirik də. Yəni, onların marağını bilirik, istedadını bilirik, qabiliyyətini bilirik. Bax, bunun üçün də bizə diaqnostik qiymətləndirmə lazımdır. Ümumiyyətlə, diaqnostik qiymətləndirmədə biz hansı sualların cavabını tapa bilirik? Şagird nəyi bilir, şagird nəyi bilmir və ya şagirdlər bu vaxta kimi hansı təlim nailiyyətlərini əldə edə bilər və hansı səviyyədədir? Ümumiyyətlə, mən yaxşı deyək ki, zəifdir də uşaq. Bəs mən bunu necə inkişaf etdirə bilərəm? Bax, diaqnostik qiymətləndirmə ilə biz bunları aradan qaldıra bilirik. Yəni, bu sualların cavabını tapa bilirik. Ümumiyyətlə, diaqnostik qiymətləndirmə şagirdə aydın şəkildə bizə tanıdır. Yəni, həm diaqnoz qoyanda həm şagirdin biliyini,
Həmçinin şagirdin əməkdaşlığını, ünsiyyətini də bizə tanıdır. Diagnostik qiymətləndirməni apararkən biz tapşırıq vermə və müşahidə, sorğu-sual, bax bu üsullardan istifadə edərək uşaqla daha yaxından həm tanış oluruq, həm də şagirdin biliyinə, bacarığına bizə için aydın olur. Həmçinin bəs deyə bilərsiniz ki, müəllimə yaxşı öyrəndiniz. Məsələn, Zərif müəllim nəyi bilir, nəyi bilmir, məsələ. Bəs bunu neynirsiniz sonra, yəni cırıb atırsınız həmin qeydlərinizi? Yox. Biz şagird haqqında bildiyimizi, məsələn, şagirdi götürəndə necə idi? Zəif idi və ya güclü idi və ya qənaətbəxş idi? Biz onları qeyd edib şagirdin portfolyosunda saxlayırıq. Bir şagirdi bayaq dedim, qiymətləndirərkən, ümumiyyətlə yoxlayarkən, belə deyim, diagnostik qiymətləndirmə şagirdin yoxlanılmasıdır. Yəni ilkin biliyinin yoxlanılmasıdır. Bu zaman biz hansı vasitələrdən istifadə edirik? Dediyi BIBO-dan istifadə edirik, sinif müzakirəsidir, sinifdə aparılan sorğu-sualdır və özüm tərtib etdiyim suallar tərtib eləmişəm. Və ya test şəklində və ya sınaq şəklində bax bunlarla biz şagirdin ilkin bilik və bacarığını yoxlaya bilərik. Sonra müəllimlər gəlir formativ qiymətləndirmə. Formativ qiymətləndirmə təhsil alanlara mütəmadi olaraq aparılan qiymətləndirmədir. Yəni şagirdin bir sözlə izlənilməsi üçün aparılan qiymətləndirmədir. Yəni, formativ qiymətləndirmə nəyə ölçür? Yəni, biz şagirdə mənimsətdiyimiz məzmun standartını ölçmək üçün aparılan qiymətləndirmədir. Yəni, mən bu gün dərsi keçmişəm, düzdür. Yaxşı, bu uşaq bu dərsi necə qavrayıb? Bax, bunu izləmək üçün apardığımız qiymətləndirmə isə olur formativ qiymətləndirmə. Yəni, hal-hazırda verdiyim biliyi qiymətləndirmək üçün. Və ümumiyyətlə, formativ qiymətləndirməni aparmaq üçün biz tapşırıq vermə, müşahidə üsullarına istifadə olunur. Formativ qiymətləndirmədə bəs hansı sualların biz cavabını tapırıq? Şagirdin hədəfi nədir? Yəni, şagird nəyə öyrənəcək? Hədəfi, ümumiyyətlə, bu hansı məzmun standartların öyrənməlidir? Haradadır bunun çətinliyi? Nələri bilmir? Bax, bunu... Həmçinin də şagirdin mövcud vəziyyəti necədir? Yəni, hal-hazırda öyrənməli olduğu məsələdən nə qədər xəbərdarı var? Yəni, nə qədər məlumatı var? Həmçinin də şagirdin məqsədinə necə çatmaq? Çatmaq üçün biz nə etməliyik? Bax, bunun üçün də, yəni, mən müəllim olaraq mən nə etməliyim ki, şagird öz hədəfinə çatsın? Bax, bunu isə formativ qiymətləndirmə nəticəsində bu sualların cavabını tapırıq. Ümumiyyətlə, formativ qiymətləndirmə əsasən 5 elementdən ibarət olur. Təlim nəticələrinə uyğun olmalıdır, qiymətləndirmə meyarlarına uyğunluq olmalıdır. Həmçinin də konstruktiv rəy, effektiv sual-cavabın sinif tapşırıqlarının təşkil olunması və qarşılıqlı özünü qiymətləndirmənin təşkili. Yaxşı müəllimə, bunları saydım. Bunları sayanda biz nə bilək, nə başa düşürük, nədir ki bunlar? Təlim nəticələrinə uyğunluq deyəndə nə nəzərə tutulur? Yəni, bax, bizə də verilir təlim nəticələrini. Məsələn, Zərif müəllim ikinci sinifi bu təlim nəticələrini reallaşdırır. Yəni, uşaq oxuyub yazmalıdır, sərbəst şəkildə təhlil eləməlidir. Əgər bu təlim nəticələrinə uyğunluq biz aparırıqsa, məsələn, mən uşaqdan deyək ki, ingilis dilində birinci, ikinci sinifdə uşaq hələ yeni sözə öyrənir, düzdür, hələ cümlə qurmur, düzdür. Əgər mən ondan cümlənin qiymətləndirməsini aparamsa, deməli, formativ qiymətləndirmə pozulub. Yəni, burada uyğunluq yoxdur. Çünki təlim nəticəsinə uyğun olmalıdır. Qiymətləndirmə meyarlarının olması, əlbəttə ki, biz nəyə görə qiymətləndiririk? Yəni, şagirdin təhlil etməsinə görə, tətbiq etməsinə, anlamasına görə, yəni bu meyarları qeyd eləməliyik, konstruktiv rəy verməliyik, bir də effektiv sual-cavabın sinif tapşırıqlarının təşkil edilməlidir və qarşılıqlı özünü qiymətləndirmənin təşkili nəzərdə tutulur. Bax, bunlar hamısı formativ qiymətləndirmənin əsas 5 elementidir.
Formativ qiymətləndirmədə ilk əsas səmərəli planın ayrılmaz hissəsi olmasıdır. Bu nə deməkdir? Yəni, səmərəli plan deyəndə söhbət nədən gedir? Yəni, bizim deməli, illik planlaşdırmamız var, çağrı planlaşdırmamız da. Bizə deyir ki, əgər şagird məzmun standartını sinifdə öyrənir, düzdür, yəni mövzu haqqında sinifdə öyrənir. Bu sinifdə öyrənərkən şagirdin həm müəllimin dərsin keçməyinə vaxtı düzgün bölüşdürülməlidir. Həmçinin də şagirdin onu düzgün mənimsənilməsinə, düzgün istiqamətləndirilməsinə düzgün vaxt bölüşsün. Təkcə vaxtın bölüşüsü yox, həmçinin mövzunun bölüşüsü olmalıdır. Yəni, məsələn, deyək ki, isim özünüz bilirsiniz ki, böyük mövzudur, düzdür. Mən onu 2 saada verirəmsə, deməli, burada formativ qiymətləndirmə aparılması düzgün deyil. Çünki mövzu tam mənimsənilməyib. Çünki var ismin hallanması, ismin mənsubiyyətə görə dəyişilməsi, cümlədər olur. Yəni, çoxdur da bölmə, düzgün. Deyil, yəni, planlaşdırmada səmərəli şəkildə plan ayrılmalıdır. Sonra, deyil ki, bu ümumiyyətlə formativ qiymətləndirmə nəticəsində şagirdlərin necə öyrəndiklərini əsaslanır. Necə öyrəndiklərini deyəndə, biri var, nəyi öyrənir? Məsələn, sifəti, ismi, bunu demir. Deyil, yəni, şagirdi necə öyrədirsən? Bəlkə sən düzgün strateji ilə şagirdi öyrədə bilmirsən, bəlkə şagirdi öyrətmə qabiliyyətin, bacarığının yoxdur. Yəni, bu belə deməyim çıxmasa, yəni, hal-hazırda dövrümüzdə bacarıqlı, həmçinin bilikli müəllimlərimiz çoxdur. Ancaq elə müəllimlər də var ki, həqiqətən çox bilirlər, ancaq qarşı tərəfə çatdıra bilmirlər. Bax, budur, formativ qiymətləndirmə apararkən müəllim fikirləşməlidir ki, görürsən, mən düzgünmü uşağa başa saldım? Yoxsa düzgün başa salmamışam, ona görə uşaq aşağı nəticə göstərir. Yəni, necə öyrəndiyimə də əsaslanmalıdır. Yəni, müəllimdən də çox şey asılıdır, belə deyim. Əgər mən bu kurikulumu sizə yaxşı keçmirəmsə, düzgün istiqamətləndirmirəmsə, əlbəttə ki, siz nəyəsiz testlərdə, sınaqlarda, ümumiyyətlə, həm bal toplamaqda çətinliyiniz olacaq, düzdür. Yəni, bunun da necə öyrənilməsində əsas rol var. Sonra, təlim prosesinin mərkəzində dayanmalıdır. Yəni, şagird təlim verərkən mərkəzdə dayanmalıdır. Biz bunu, ümumiyyətlə, kurikulumu keçəndən həmişə deyirik ki, şagird dərsin mərkəzində olmalıdır. Yəni, şagirdləri suallarla, onları ümumiyyətlə müşahidə edərək, müzakirə edərək, şagirdlərin bilik bacarığını, həmçinin onların marağını, tələbatını öyrənərək, yəni şagirdi neyirik? Təlim prosesini mərkəzində saxlayırıq. Sonra peşəkarlıq olmalıdır. Peşəkarlıq ondan ibarətdir ki, həm qiymətləndirmənin planlaşdırılması, həm təlim prosesinin müşahidə edilməsi, həmçinin də əldə etdiyimiz nəticələrin təhlili və araşdırılması. Bax, bunun peşəkarlığı olmalıdır. Yəni, şagirdə istiqamət verilərkən, qiymətləndirərkən, təhlil edərkən, araşdırarkən peşəkar şəkildə yanaşmalıyıq. Yəni, başdan soyduq, yox. Ay, bunu bilmirik, yoxdur. Nə olsun, o qədər şey bilir ki, əgər biz elə deyiriksə, deməli, peşəkarlıq etmirik. Yəni, şagirdi hər tərəfli təhlil etməli, bilik bacarığını, yəni, peşəkar şəkildə, işimizi peşəkar şəkildə yanaşmalıyıq. Sonra gəlir emosional təsir edilməsi, həssaslıq və bunun faydalı olması. Yəni, bu nə deməkdir? Əgər şagird, deyək ki, zəif toplayıbsə və ya dərsi başa düşmürsə və ya testi eləyir, qavraya bilmirsə, sərsəməz nə olur? O, psixoloji olaraq elə bir çökür. Deyir ki, hə, bunu mən eləyə bilmirəmsə, deməli, eləyə bilməyəcəm. Yadınızsa, mən reziyyəti keçəndə deyirdik ki, müəllimə, biz sürəti heç vaxt eləyə bilmərik, mən faizi heç vaxt eləyə bilmərəm, düzdür, yaş məsələsinə heç yaxın dura bilmərəm. Yəni, bu sözləri demişsiniz də, düzdür. İstərsəməz bu sizə nədən irəli gəlir? Yəni, bir-iki dəfə eləyəndən sonra görmüşsünüz ki, sizdə alınmır, siz üçün ona necə baxmışsınız? Böyük bir dağ kimi. Necə ki, Ələzovun kitabın deyəndə deyirdiniz ki, ay müəllimə, o çətindir, biz onu necə eləyəcəyik? Yəni, biz onu öyrənə bilməyəcəyik, düzdür. Ancaq elədikcə gördünüz ki, yox, elə də çətin deyilmiş. Sadəcə olaraq, həm kənardan eşitdikcə və
veya bir iki məsələ elədikcə o sizdə qorxulu vəziyyətə gətirib çıxardır. Yəni ki, mən bunu eləyə bilmərəm, mən bacarmaram. Yəni, emosional təsir eləyir, belə deyə. Bunun üçün də əsas odur ki, biz o emosional təsiri yaratmamalıyıq. Sonra ən əsası motivasiyanı artırmalıyıq. Yəni, motivasiyanı artıranda, yəni deməli deyilik ki, sən uğursuzsan, sən heç nəyi bacarmarsan. Yox, bunu bacarmamsan daha yaxşı. Mən inanıram ki, siz daha yaxşı bal toplayacaqsınız və sizə motivasiya olsun. Mən inanıram ki, bütün testləri qəşəng şəkildə yazacaqsınız. Siz inşallah bu il müəllim olacaqsınız. Yəni, istər-istəməz o sizə nə əmələ gətirir? Motivasiya əmələ gətirir. Öz güvən əmələ gətirir. Bax, bunu nəzərdə tutur. Məqsəd və meyyarların qavranılmasına yardım etməliyik. Yəni, şagirdə, düzdür, biz şagirdi istiqamətləndirməliyik. O heç. Ancaq biz məqsədi, meyyarları, əgər şagirdin çətinliyi varsa, ona uyğun biz onu qaldırmalıyıq da, necə deyək, səmərəli şəkildə dərsi təşkil eləməli, onlar üçün maraqlı olsun. Yəni, belə deyək, biz motivasiya veririksə, əgər şagirdin çətinliyi varsa, o motivasiya nə edəcək, çökəcək? Əlbəttə ki, çalışmalıyıq ki, məqsədi aydınlaşdıraq, o çətinliyi aradan qaldıraq. Sonra şagirdlərin inkişaf etmək üçün yol göstərmək, bu da həmçinə eynidir. Yəni, şagirdi, məsələn, sizimizdə güclü şagird varsa, biz zəif şagirdi kənara qoymalı deyilik. Həm güclünü, həm zəifə yol göstərməliyik. Yəni, bu nəyə görə zəifdir və güclüdə nələr çatışmırsa, biz onu istiqamətləndirməliyik. Yəni, sinifdə həm ayrı seçkili olmamalıdır, həmçinin də zəif və güclü. Məsələn, zəiflə məşğul olunamsa, güclü yaddan çıxır, güclü ilə məşğul olunamsa, zəif yaddan çıxır. Yəni, şagirdləri bir sözlə inkişaf etmək üçün yol göstərməli. Həmçinin də özünü qiymətləndirməni stimullaşdırmalıyıq. Yəni, şagird özü-özünü qiymətləndirməlidir, həvəslənməlidir. Bax, istər-istəməz nəyəsə təzə, dərsi təzə keçəndə, suallara cavab verəndə özü-özünüzü qiymətləndirirsiniz. Aferin bana, mükər mənim deyir. Sonra istər-istəməz həvəslənirsiniz, sevinirsiniz. Nəmə smiliklər atırsınız, yəni özün-özü qiymətləndirirsən. Elə ki, suala cavab vermirsən, yazırsan, mən pes edirəm. Ondan sonra nə yazırsınız? Yazırsınız ki, yox, müəllimə, mən daha kurikulumuna heç nə yaza bilmirəm. Həm motivasiyanızı salırsınız, həmçinin də özünüzü qiymətləndirməni aşağı götürürsünüz. Həmçə yuxarı götürməli, öz güvənimiz olmalıdır. Sonra gəlir formativ qiymətləndirmə zamanı biz hansı vasitələrdən istifadə edirik? Müşahidədir, sorğu sualdır, yoldaş qiymətləndirməsi və özünü qiymətləndirmə olmalıdır. Şagirdlərin suallara cavab verməsi və ya yazması, çıxış biletlərdir, rubriklərdir, işıqfordur, ümumiyyətlə, 3-2-1. Yəni, biz həm üsullarla, həmçində bir bu burada da var, onu da deyim. Bir bu və digər qrafiklər bu formativ qiymətləndirmədə də var. Həmçinin ancaq bir bu və qrafiklər formativdədir, bir bu və cədvəl isə bu diaqnostikdədir. Şagird jurnalıdır ki, bax, bunlar hamısı doğru və yanlış fikirlərin olmasıdır ki, bax, bunlarla biz şagirdləri bu vasitələrlə istifadə edərək qiymətləndiririk. Deməli, deyə bilərsiniz ki, müəllimə yaxşı dedin ki, formativ qiymətləndirməni apararkən biz bu vasitələrdən istifadə edirik. Müşahidə, çıxış bileti, yoldaş qiymətləndirmə. Bunlar nədir? Məsələn, müşahidəni bilirik. Bəs çıxış bileti nədir? Yoldaş qiymətləndirməsi nədir? Yəni, mən bunu ilk dəfə eşidirəm. Nədir bu? Deməli, müşahidə nədir? Müşahidə ümumiyyətlə iki cür aparılır. Formal və qeyri-formal şəkildə. Formal şəkildə ondan ibarətdir ki, biz meyyar cədvəli, yəni müşahidə cədvəli olur, həmin müşahidə cədvəli ilə aparırıqsa, deməli, qabaqcadan mən dərsə başlamamışdan qabaq müşahidə cədvəlim olur. O müşahidə cədvəli ilə bu meyyarlara əsasən uşağı nə edirəm? Qiymətləndirirəm. Əgər mən bunu qabaqcadan hazırlamışamsa, bu olur forma. Yox, dərs zamanı baş verirsə, bu olur info forma. Deməli, ümumiyyətlə deyə bilərsən ki, bəs müəllimə o müşahidə vərəqində yaxşı formal dedin. Formalda nələr olur ki,
Formalda məsələn, deyək ki, müzakirələrdə uşaq aktiv iştirak elədi və ya bir-birini dinləmə bacarığı var, fikirləri diqqətlə qulaq asır. Yəni, biz bunları müşahidə edərkən və ya deyək ki, fikirlərə diqqətlə qulaq asmırsa, ora minus qoyuruq, qulaq asırsa plus qoyuruq. Müzakirələrdə iştirak eləyibsə plus qoyuruq, iştirak eləməyibsə minus. Yəni, mən uşaq haqqında təsərrüatım oyanır. Bax, bu müşahidə meyyar cədvəlinə. Ancaq info formalı isə görərək, yəni mən o müşahidə meyyarın təşkil eləməmişəm. Sadəcə olaraq görərək baxıram ki, filan uşaq cavab verdi, filan uşaq cavab vermədi. Filan uşaq daha düzgün, daha dolğun cavab verdi, filan uşaq daha dolğun cavab vermədi. Yəni, bunu meyyarlar deməli təşkil etmədən də, yəni biz meyyar qoymadan ediriksə, müşahidə ediriksə, bu olur nə? İnfo formalı. Yox, meyyar cədvəli düzətmişəm. Ona görə aparıramsa, bu olur formal müşahidə. Sonra gəlir sual-cavab. Sual-cavabla iki yerə ayrılır. Biri qapalı sual olur, o birisi isə açıq sual olur. Qapalı sual ondan ibarətdir ki, deyirəm, üçünsünə iki gələn neçə eləyir, deyirsən, beş. Başqa cür nəsə eləyə bilər? Yox, düzdür. Beş eləyə bilərdən. Yəni, əsas bu olur qapalı sual, çünki bir dənə cavab var. Ancaq açıq sual isə bir neçə, yəni Zərim müəllimində o suala aid başqa bir fikir var, deyək ki, Cüneyl müəllimində, Lalə müəllimində. Bu olur nə? Açıq sual. Qapalı sual əsasən faktlardır, reseplərdir, hesablamalardır. Bax, bunlara görə aparılan suallardır. Məsələn, isim nəyə deyilir? Deyirsən, isim əşyanın adını bilir. Bu olur qapalı sual. Yəni, bir dənə cavab var. Ancaq, məsələn, deyərəm ki, ümumiyyətlə, açıq sual isə şagirdin ən çox təfəkkürünü formalaşdırır. Həm məntiqi cəhətdən, həm içində yaradıcı cəhətdən formalaşdırır. Yəni, onda həm düşünməyə sövq eləyir, həm içində şagirdin dərsə olan, belə deyək də, öz fəaliyyətini, öz fikrini, həmçinin də şagirdin bir sözlə dərsə cəlb olunmasını təmin edir. Çünki açıq sual olanda istər-istəməz istəyir ki, o da cavab versin. Məsələn, açıq sualdan deyə bilərik ki, məsələn, sizcə bu koronavirusun yaranma səbəbi nədir? Sizcə nə görürsünüz yaranmasında? İstər-istəməz hələ bir söz deyəcək, düzdür. Bu da olacaq nə? Açıq sual. Yəni, hamını düşündürürsə, yəni, mən biliyimə yox, təfəkkürümə müraciət edirəmsə, bu olur nə? Açıq sual. Onu da deyim ki, bu, ümumiyyətlə, qapalı suallarda uşaqların tez, məsələn, qapalı sual deyirəm, üçün seçik gəlinir, hamı məlimən deyir, məlimən deyir, yəni tez deyirlər də, heç o belə deyək də, bir saniyənin içində baş verir, hamı başlaşır, cavabı desin, yəni refleksiya yaranır. Çünki onlar o məlumatı varaq, istərsə mən deyirlər ki, yəni mən qabağa düşün, mən deyim. Bunun üçün də 1974-cü ildə Ronun həyata keçirdiyi təhqiqatlar göstərir ki, uşaqların qapalı suallara cavab verməsi 1,5 saniyə bilə çəkmir. O fikirləşir ki, yəni 3 saniyə aralıq olsa, həm sinifdə sakitçilik olar, həmçinin də doğğun cavab olar. Məsələn, uşaq tələsir cavab verməyə, sonra fikirləşir ki, hə, belə cavab versədim, daha dolğun olardı da. Yəni, ən çox o can atır cavab verməyə və fikirləşməyə vaxt olmadığına görə cavabı dolğun şəkildə vermir. Ancaq hər cavabda 3 saniyə fikirləşsə, o dolğun şəkildə cavab verə bilər. Sonra gəlir şagirdin özünü qiymətləndirilməsi və yoldaş qiymətləndirilməsi. Şagirdin özünü qiymətləndirilməsi deyəndə nə başa düşürük? Yəni, biz metakognitiv biliyi keçəndə dedim ki, məsələn, Zərim müəllim bilir ki, harada güclüdür, harada zəifdir. Əgər mən zəifliyimi bilib, necə biləm? Yəni, özüm-özümü qiymətləndirəm. Məsələn, baxırsınız ki, mən riyaziyyatı yaxşı yazıram, Azərbaycanda yaxşı yazıram, kurikulumdan zəifəm. Neyirəm, hazırlığa qoşulam. Yəni, sən özün-özünü qiymətləndirirsən. Mən nələri bilirəm, nələri bilmirəm. Həmçinin də təksi burada bilik yox, həm bacarığın,
həm davranışın qiymətləndirilməsidir. Mən məsələn növbəmi gözləyə bilirəmsə, fərqli fikirlərə hörmətlə yanaşıramsa, səslənən fikirləri analiz edirəmsə, fikri analiz edirəm, şəxsiyyəti yox, fikri analiz edirəmsə, mövzudan kənara çıxmıramsa, deməli özüm özümü nə edirəm, qiymətləndirirəm. Hətta bir fikir var, deyir ki, danışmamışdan qabaq, fikirləş sonra danış. Yəni özün fikirləşdirən ki, özün özü qiymətləndirdirən ki, yəni mən bu sözü deyəndən sonra peşman mı olacağım, yoxsa yaxşı mı olacağım? Yəni ona görə deyirlər ki, düşün sonra fikir. Yəni bu özün özünü qiymətləndirməyi nəzərdə tutulur. Sonra gəlir şagird qiymətləndirilməsi. Şagird qiymətləndirilməsi deyəndə, yəni yoldaş yoldaşın qiymətləndirilməsi. Bu isə həm şagirdlər bu zaman bir-birinə rəy verirlər. Necə? Məsələn, nə isə bilmirlərsə, bir-birinə rəy verirlər ki, bax, budur, budur. Ən axırda qiymətləndirmə aparılır. Qiymətləndirmə nədən ibarət olur? Qiymətləndirmədə şagirdin adı, sinif, tarix, həmçinin də meyarlar yazılır. Yəni, filan şagird qrupda müzakirədə çıxış etdi ya yox və ya suallara cavab verdi, işi vaxtında tam gördü, yoxsa yox. Yəni, bu da istər-istəməsi yoldaş çəkinir ki, bax, mən bunların cavablarını yazaram. Məsələn, deyək ki, Zərim müəllimə qeyd cavab verib, Günel müəllimə qeyd eləyəndə deyir ki, birdən Zərim müəllimə məndən inciyər də, mən onu elə bir ki, onun səhvlərini demiş olam. Bu da uşaqlarda istər-istəməz dostluqlar arasında pozulmasına fikirləşirlər. Onun üçün də müəllim bunu fikirləşməmələri üçün nələri etməlidir? Üç növbədə yoldaşlarının o meyarları yazmamışdan qabaq bu suallar verməlidir. Yəni, sən yoldaşın işində hansı davranışı bəyəndir, onu qeyd elə. Yəni, bir sözlə müsbət cəhətlərin birinci. Yoldaşın fikrində sənə maraqlı gələn nə oldu, onu qeyd elə. Sən yoldaşının davranışı barəsində hansı nəyi təklif eləyərdin, yəni nəyi tövsiyə eləyərdin. Bax, bu nəzərdə tutulur. Həmçinin də bu zamanı, bu suallar nəticəsində uşaq istər-istəməz yoldaşına diqqətlə fikir verir ki, mən orada suallar düzgün yazım ki, cavabların, yoldaşın mənə intiməsi. O da fikirləşəcək ki, hə, bax, bunu düzdür, ona görə də mən belədir də, yəni vəziyyətin necə olduğunu yoldaşı da başa düşəcək. Ümumiyyətlə, yoldaş qiymətləndirilməsi uşaqların arasında çaşqınlıq əmələ gətirir ki, mənim yoldaşımla aramında nəsə bir söhbət əmələ gələ bilər, dostluq poza bilər. Onun üçün də biz ilk növbədə müsbət, yəni müsbət fikirləri almalıyıq. Sonra mənfi fikirləri almalıyıq. Sonra gəlir çıxış bileti. Çıxış bileti isə dərsin bitməsinə təxminən 5 dəqiqə qalmış aparılır. Yəni, bugünkü, məsələn, dərsimizi keçmişik qiymətləndirmə. Dərsin qutarmağına 5 dəqiqə qalmış, mən lövhəyə yazıram ki, qiymətləndirmə haqqında nələri öyrəndik, onları qeyd eləyin. Bir-iki cümlə qeyd elə və ya bir-iki söz qeyd elə. Bunun üçün də onlar neynir? Balaca bir kağız çıxardılar, başlayırlar orada öz sözlərini yazmağa ki, yəni ki, məsələn, mən qiymətləndirmədə bugün nəyi öyrəndim, hansı məlumatları əldə elədim, nəyi bəyəndim, nəyi başa düşdüm, nəyi başa düşmədim. Bax, bu olur nə? Çıxış bileti. Deməli, yoldaş qiymətləndirilməsindən sonra gəlir rubriklər. Rubriklər əsasən 3 əsas hissədən ibarət olur. Meyyarlar, keyfiyyət səviyyəsi, meyyarlara müvafiq keyfiyyətin təsviri. Yəni, söhbət nədən gedir? Meyyar deyəndə, yəni şagirddən mən nəyi qiymətləndirəcəm? Məsələn, deyək ki, mövzunun quruluşu, məzmunu və qramatikası. Əgər mən bunu deyirəmsə, olur meyyarlar. Yəni, meyyarlar ondan ibarət oldu ki, mən dərsin qramatikasında necə qavramışam, məzmunu necə qavramışam, quruluşu necə qavramışam, yəni dərsi necə başa düşmüşəm. Bax, bu olur mənim meyyarım. Keyfiyyət səviyyəsi isə, məsələn, yaxşı qavramışamsə, çox yaxşı, pis qavramışamsə, qeyri-kafi, kafi, yəni keyfiyyət də adından məlumdur.
Meyarlar isə müvafiq keyfiyyətlər səviyyələrinə görə təsvir olunması isə, məsələn, deyək ki, qrammatikanı yaxşı qavramsansa, yazacaq ora təsvir edirik də meyarları. Məsələn, Günel müəllimə ingilis dilindən qrammatikanı çox yaxşı başa düşüb və ya cümləni yaxşı başa düşməyib. Yəni, bu meyarlarla təsvir ediriksə, rubrik əsas bu üç hissədən ibarətdir. Dedik, hansıdır? Birinci meyarlar qeyd olunur. Sonra keyfiyyət səviyyələri, sonra meyarlara müvafiq təsvirlər. Yəni, meyarları necə təsvir edeyim? Qrammatikanı yaxşı mı bilib, yoxsa zəif mi bilib? Onu da deyim ki, biz qiymətləndirmə ümumiyyətlə əvvəldə keçəndə dedik ki, rubriklər iki yerə ayrılır. Analitik rubrik, bir də dedik ki, holistik rubrik. Analitik rubrik dedik ki, bir fəaliyyət çərçivəsində aparılır. Holistik rubrik isə bütöv, yəni bir neçə fəaliyyət təsviri əsasında aparılır. Ona görə buna deyilir, bütöv umumi tam deməkdir, holistik. Həmçinin də analitik rubrik isə bir fəaliyyət əsasında. Məsələn, bir fəaliyyət deyəndə, məsələn, riyaziyyatın, məsələn, hesablamaların aparılmasını yoxlayıramsa, bu olur bir fəaliyyət. Yox, məsələn, riyaziyyatın demək, həm hesablaması, həm məsələnin necə qavranılması, düsturların tətbiq. Yəni, bir neçə aspektlər aparıramsa, bu holistik rubrikdir. Sonra müəllimlər, rubrikləri keçdiyimə görə, yəni rubriklər haqqında məlumatınız var. Yəni rubrikdə əsas məqsəd meyarlara əsasən keyfiyyət səviyyələrinin düzgün yazılması və təsvir edilməsi. Yəni təkcə çox yaxşı, yaxşı yazmaqla deyil, sən onu həm də təsvir eləməlisən ki, nəyə görə məsələn çox yaxşı yazmışsan, nəyə görə zəif yazmışsan. Sonra gəlir effektiv rəyin verilməsi, yəni əks əlaqənin yaranması. Bu nə deməkdir? Ümumiyyətlə, şagirdə necə fəaliyyət göstərir və şagird daha yaxşı necə fəaliyyət göstərə bilər? Bax, bunlar birləşib əks əlaqə, yəni rəy yaradır. Deməli, formativ qiymətləndirmə zamanı vacib olan məqamlardan biri şagirdlərə verdiyimiz rəylərdən ibarətdir. Əgər biz şagirdi, deyək ki, şagird çox güclüdür, çox yaxşı bilir. Əgər mən şagirdi deyirəmsə, əhsən, affərin, sən çox ağıllı uşaqsan, ona görə də yaxşı yazdın. Əgər belə deyirəmsə, mən yenə uşağa düzgün rəy vermirəm. Çünki mən elə deməli deyiləm, çünki uşağın onda elə bir şey onu rahatlaşdırıq. Elə bir başın altına yastıq qoysan ki, hə, sən hamıdan güclüsən, sən hamıdan yaxşı bilirsən. Bu da istərsəməz uşaqda arxayınlıq əməli gətirəcək. Yəni, bu düzgün rəy deyil. Yəni, biz şagirdi ümumiyyətlə nə tərifləməliyik, nə də uşağı, məsələn, uşaq zəif yazıbsa, biz ona deməli deyilik ki, sən nə oxuyan olmayacaq, sən oxumağın daşın atqına. Onsuz da bacarmırsan. Yəni, bu səndə, belə deyək də, əmələ gəlmir, bacara bilmirsən. Əgər biz belə deyiriksə, deməli bu nədir? Bu da əks əlaqəyə pozulmasıdır. Yəni, düzgün rəy deyil, bir sözlə deyil. Ümumiyyətlə, rəylər ilk növbədə gələcəyə yönəlməlidir, keçmişə yox. Məsələn, biz uşaq, məsələn, deyək ki, summativ qiymətləndirmədə tapşırıqların səhvi varsa, biz ona deməli deyilik. Keçən səfər summativ aparmışdım. O summativdə səhv yazmışam. Əgər mən çoxsunu səhv etmişəm, belə deyirəmsə, istər-istəməz uşaq neynir, stimuldan düşür. Biz deməliyik ki, məsələn, orada çox, 4-ünü, 5-ni düz yazmışsam, məsələn, 3-ünü səhv yazmışsam. Ola bilsin ki, hesablamada səhv eləmişsən, ya tapşırıqı düsturu düzgün yerinə qoymamışsan. Yəni ki, uşaq neynəməlidir? Birdən-birə biz uşağı, belə deyək də, çöktürməli deyilik. Uşağı həvəsləndirməliyik ki, yəqin uşaq ucu diqqət eləməlidir ki, həm, bax, mən yəqin hesablamada səhv eləmişəm, ya da düsturu düzgün qoymamışam. Bax, ona görə də mən nəticəm aşağıya gəlib. Sonra emosionala yönəlməsi. Əgər biz şagirdi emosiyaya yönəldiriksə, bu düzgün deyil. Məsələn, deyirəm ki, aferin, əhsən, həmişə sən tapşırığı düzgün yerinə yetirirsən də. Belə deyirəmsə, o ucu emosiyaya yönəlir. Biz şagirdi emosiyaya yox, idrakın fəaliyyətinə yönətməliyik. Məsələn,
deyə bilərik ki, sən cavabları düzgün yerinə yetirdiyinə görə mənim səndən xoşum gəlir və ya mən səni dəyərləndirirəm. Yəni, idrakça yönətməliyik. Yəni, o uşaq hələ beyni üzərində çalışmalıdır. Həmçinin də biz ümumiyyətlə rəyi verərkən, effektiv rəyi verərkən mümkün qədər spesifik olmalıyıq. Yəni, nə nəzərdə tutur? Yəni, spesifik deyəndə dəqiq vurgulamaqdan qaçınmalıyıq. Yəni ki, deməli deyirik, sən pissən, sən yaxşısan və ya sən nəticə göstərək. Yəni, dəqiq şəkildə deməli deyirsən. Sən spesifik olmalısın. Yəni, məsələn, ki, deyə bilərik ki, deyək ki, məsələn, nə edirsəm daha yaxşı başa düşərsiniz. Deyək ki, şagirdə məsələn vermişəm ki, tapşırıq vermişəm. Şagird tapşırığı düb bələm düz hamısını yerinə yetiribsə, əhsən, sən bunu yaxşı işləmsən. Demək doğru deyil. Yəni, konkret olaraq demək doğru deyil. Yəni, sən deməlsən ki, əhsən, bəli, sən bunu bugün yaxşı işləmsən, ancaq mən səndən bundan daha artığını göstərirəm. Çünki sən bunu bacarırsan. Hə, istər-istəməz o öz üzərində başlayacaq çalışma. Mümkün qədər vaxtında rəy vermək lazımdır. Məsələn, deyək ki, məsələn, şagird əgər zəif yazıbsa, biz şagirdə deməli deyilik. Bax, keçən səfər sən summativdə zəif yazmışdın. Zəif yazmışdı həmin dəqiqədə. Üstündən neçə ay keçir və ya neçə həftə keçir biz deyiriksə, o da şagirdə elə bir ki, o deyir, hər hansı bir səhvim olanda gedib-gəlib başıma qaxırsan söhbəti var. Bax, elə nəzərdə tutulur. Yəni, ona görə də qabaqcadan sözünü deyir. Yəni, keçmişə mümkün qədər vaxtında rəy vermək lazımdır. Keçmişə getmək lazım deyil. Sonra şagirdin nailiyyətini təlim məqsədləri baxımından dəyərləndirmək lazımdır. Əgər şagird biz dəyərləndirərkən mövzumuza uyğun. Məsələn, şagird deyək ki, mövzu feildir. Şagird isimdən sorğu suala cavab verirsə, biz ona əhsən deyiriksə, yəni təlim nailiyyətlərini deyəndə onun aldığı biliklər, həm də feilə görə də onu neynəməli, qiymətləndirməli, rəy verməli. Yəni, onun gördüyü işləri, apardığı, belə deyə, məqsədin, əsas odur ki, yəni, bunlar hamısı nədən ibarətdir? Şagirdin məqsədinə çatmaq üçün düzgün rəy verməlisən. Yəni, sən onun başını, belə deyək də, aldadıb yox, arxayınlıq gətirib yox, sən onu öz üzərində çalışmağa sövq etməlisən. Həmçinin də şagirdi birdən-birə stimuldan salmalı deyilsən. Həmçinin biz şagirdə rəy verərkən həssaslıqla çatdırmalıyıq. Yəni, pozitiv şəkildə olması əsas vacibdir. Əgər şagird zəif nəticə göstəribsə, biz ona birdən-birə desək ki, yox, sən fəaliyyətini, məsələn, birdən-birə vurğulayıram ki, yox, səndən oxuyan olmaz, sən həmişə belə olacaqsan. Onsuz da, yəni, məncə, sən başqa sənətlə məşğul, məsələn, 9-dan çıx get, kollec oxu, sən 10-11 yaxşı oxuya bilməyəcəksən. Bu, istər-istəmə şagirdə neynir? Təsir göstərir, emosional təsir də göstərir. Bu da emosional təsirin ümumiyyətlə şagirdə ömür boyu elə davam edir. Məsələn, bir yaxda demək, Ələzov kitabı. Bax, Ələzov kitabın bəlkə də 5 il, 10 il bundan qaba açmışsınız. Baxmışsınız, görmüşsünüz ki, sizə çətin gəlib də. Həm də deyiblər ki, onu oxumaq, o çətindir, belə deyilədir. İstər-istəməz o sizə, belə deyə, həssaslıq yaradıb da. Elə bir ki, o kitaba qarşı emosiya yaradıb. Həmçinin də rəy verərkən, məsələn, deyirəm ki, filan kəsə bax, gör nə qəşəyi yazıb. Sən də onun kimi yazsa. Bu zaman uşaqda həmin, deyirəm ki, ölkə üçün elə bax, gör nə qəşəyi yazıb. Əgər bu sözü deyirəmsə, o uşaqda günələ qarşı qıcıqlıq əmələ gətirir. Bax, keçən dəfə dərsdə demişdim ki, məsələn, 5-ci sinflər bu məsələri rahat şəkildə görür. Məsələn, müəllimlərə pis təsir elətdi. İstər-istəməz qızıqlıq əmələ gətirdi. Hətta dedilər ki, müəllim, onların beyinləri belədir, elədir. Yəni, bu əslində düzgün rəy deyil. Yəni, rəy verəndə
bunlara diqqət eləmək lazımdır. Falan kəs belə deyilədi. İstər istəməz o uşağın gözündə o falan kəs həmin uşaq düşmən kimi görür də, yəni qıcıqlıq yaradır. Ümumiyyətlə, rəy verərkən biz nələrə diqqət eləməli? Məsələn, tapşırığı həll eləyibsə, biz deməliyik ki, bax, sənin bu tapşırıq üzərində yorulmadan çalışmağı mənim çox xoşuma gəlir. Məsələn, deyə bilərik ki, mən inanıram ki, sən daha yüksəklərə gedə bilərsən. Yəni, öz üzərində çalışaraq daha yüksəklərə, sənin daha böyük nailiyyətlərin ola bilər. Yəni, biz şagirdi elə etməliyik, həm idrakında fikirləşməlidir ki, mən həmişə sizə deyirəm, deyirəm ki, ümumiyyətlə, öz-özü yəni, stimuldan salmayın, həvəsdən salmayın. Həmişə fikirləşirəm ki, mən daha yüksək yığa bilərəm. Başa düşdünüz, yəni, özün öz üzərində çalışmalısan. Məsələn, sınaq keçiriləndə, sınaqda zəif bal yığan kimi o saat həvəsdən düşürsün. Bu düzgün deyil. Yəni, sən özün özünü həvəsdən salırsan. Sən özün özünü qiymətləndirməlisən ki, bax, mən bunu yaza bilməmişəm. Bunu yazanlar məndən artıq deyil ki, düzdür. Mən daha da yaxşısın yaza bilərəm. Yəni, üzərimdə çalışsam, daha da yaxşısın yaza bilərəm. Deməli, müəllimlər, sonra gəlir summativ qiymətləndirmə. Summativ qiymətləndirmə ümumiyyətlə dərs prosesinin, yəni təlim prosesinin müəyyən müddətinə qədər öyrəndiklərini ölçmək üçün aparlar. Yəni, belə deyək, hansı nəticəni əldə edib? Məsələn, ikinci sinifə gəlib, birinci yarım iləcə o uşaq nələri öyrənib? Bax, bunu ölçmək üçün aparılan qiymətləndirmə və bir sözlə şagirdin nailiyyətini ölçən qiymətləndirmə summativ qiymətləndirmədir. Summativ qiymətləndirmə yeganə qiymətləndirmədir ki, rəsmi qiymətləndirməlidir, həmçinin də sinif jurnalında qeyd olunur. Summativ qiymətləndirmə hər bir təhsil proqramı üzrə müəyyənləşdirilmiş məzmun standartlarının mənimsənilməsi üçün şagirdlərin, yəni təhsil alanların nailiyyət səviyyəsini ölçən qiymətləndirmədir. Deməli, ümumiyyətlə, summativ qiymətləndirmə son nəticəyə yönələn qiymətləndirmədir. Yəni, son nəticədə bu nəyə öyrənib? Formativ qiymətləndirmə isə gələcəyə yönələn, yəni şagirdin gələcəyi üçün aparılan qiymətləndirmədir. Summativ qiymətləndirməni iki formada aparılır. Hər bir fən üzrə dəstəkdə nəzərdə tutulmuş hər bölmənin sonunda aparılan qiymətləndirmə. Buna deyilir ki, summativ qiymətləndirmə. Bir də yarım illikdə aparılan qiymətləndirmə, bu da olur böyük summativ qiymətləndirmə. O deyim ki, summativ qiymətləndirmə birinci sinifdə nə kiçik, nə böyük yoxdur. İkinci, üçüncü sinifdə isə kiçik summativ qiymətləndirmə var, böyük summativ qiymətləndirmə yoxdur. Ancaq dördüncü, beşinci, deməli, ən çox dördüncü və doqquzuncu, on birinci siniflər üzrə, bütün fənlər üzrə summativ qiymətləndirmə keçirilir, böyük summativ qiymətləndirmə. O da deyim ki, kiçik summativ qiymətləndirmə fənni tədris edən müəllim tərəfindən aparılır. Böyük summativ qiymətləndirmə isə məktəb tərəfindən, yəni rəhbərlik tərəfindən ayrılan təhsil müəssisəsinin rəhbərlik tərəfindən ayrılan belə deyək də şəxslər tərəfindən aparılır. Deməli, burada ayrılan qurum deyim, nə belə deyim, aparılır rəhbərlik tərəfindən. Ümumiyyətlə, böyük summativ qiymətləndirmə rəhbərlik tərəfindən aparılır. Deməli, ümumi təhsil müəssisələrində 5-ci sinifdən 8-ci sinifə qədər orta təhsilli şagirdlərin yoxlanılması, böyük summativ qiymətləndirilməsi, buraxılış fənləri, yəni Azərbaycanda riyaziyyat, ingilis dili fənlərindən aparılır. Ancaq, yenə deyirəm, 5-ci, 9-cu, 11-ci siniflər arasında aparılan bütün fənlər üzrədir. Ola bilər, müəllimlər, bu da deyim ki, nəsə çaşıb eləyərəm, saat 3-5-in yarısıdır, ona görə yuxuda gəlir bir yandan, ona görə ola bilsin çaşaram, nə isə üzrlü hesab eləyir. Deməli, 5-ci, 9-cu, 11-ci siniflər arasında böyük summativ qiymətləndirmə bütün fənlər arasında aparılır. Ancaq 5-ci,
8-ci sinifler arasında isə yəni buraxılış imtahanları. Buraxılış imtahanları hansını aparır? Azərbaycan dili, riyaziyyat, ingilis dili. Liseylərdə, gimnaziyalarda isə 5-ci, 8-ci sinifler arasında 3 fəndən aparılır. Sonra ümumi təhsil müəssisələrində də 10-cu sinifləri də böyük summativ qiymətləndirmə aparılır. Bu da buraxılış fənləri üzrə aparılan qiymətləndirmədir. Yenə deyirəm, böyük summativ qiymətləndirmə həmçinin ibtidai təhsil səviyyəsi üzrə 45 dəqiqə, ümumi orta təhsil səviyyəsi üzrə isə 45-90 dəqiqə ərzində aparılır. Dedik, böyük summativ qiymətləndirmə məktəb rəhbərliyi tərəfindən aparılır. Bir də təkrar eləyək ki, yadımızdan çıxmasın. Ümumi təhsil müəssisələrinin 4-cü, 9-cu, 11-ci sinifləri bütün fənlər üzrə aparılır. Ancaq 5-dən düz 8-ə kimi, belə deyək də, Azərbaycan dili riyaziyyat, bir də ingilis dili. Yəni ki, belə buraxılış imtahanları üzrə aparılan fənlər üzrə aparılır. Bir də lise və gimnaziyalarda da həmçinin 5-ci, 8-ci sinifler arasında aparılan qiymətləndirmə də burada da 3 fənli, maksimum 3 fənli əhatə eləyir. Bir də nə deyəcəkdim? Ümumiyyətlə, summativ qiymətləndirməni deyə bilərsiniz ki, müəllimə, məsələn, uşaq 30 bal toplayıbsə neçə alıb, 40 bal toplayıbsə neçə alıb, yadınızda saxlayın ki, 0 baldan 30 bala kimi toplayıbsa, uşaq 2 alıb, 30 baldan yuxarı 60 bala kimi toplayıbsa uşaq 3 alıb, 60 baldan yuxarı 80 bala kimi toplayıbsa uşaq 4 alıb, 80 baldan 100 bala kimi toplayıbsa uşaq 5 alıb. Yəni 81-ə keçdi, uşaq nəyini 5 alır. Ümumiyyətlə, qiymətləndirmə 4 səviyyədə aparılır. Deməli, qiymətləndirmənin ümumiyyətlə suallarını apararkən, ballar sistemində apararkən 100 ballıq şkalaya əsasən aparılır. Bir də onu deyim. Summativ qiymətləndirmədə əgər uşaq, deyək ki, kiçik summativ qiymətləndirmə keçirirəm, uşaq üzürlü bir səbəbdən, ola bilər ki, xəstələnib, ola bilər ki, hər hansı bir hadisə baş verib, və bu zaman dərsdə iştirak etmirsə, biz uşağın adının qarşısından diaqonal çəkirik və yuxarısına qayıb, aşağısına isə uşaq dərsə gəldikdən sonra, yəni obri summativə qədər, obri ikinci məsələn summativə qədər, biz o birinci summativ hazırlamışdıq uşaqlarla, uşaqlara. Onun eyni səviyyədə, eyni suallar yox, səviyyəsi eyni olan, deməli, summativ hazırlanır və uşaq o summativdən keçirilərək qiyməti məxrəcdə yazılır. Ancaq uşaq üzürsüz səbəbdən gəlməyibsə, 0 qeyd olunur. Həmçinin böyük summativ qiymətləndirmədə yarımillikləri də uşaq dərsə gəlməyibsə, üzürsüz səbəbdən gəlməyibsə, 0 qeyd olunur. Ancaq ola bilər ki, uşaq üzürlü səbəbdən böyük summativ qiymətləndirmədə iştirak eləməyib. Bu zaman biz 2 həftə müddətində bu böyük summativi keçirdirik və uşağın balı 0 qəbul olunmur. Yəni, uşaq nə qiymət alınıbsa, üzürlü səbəbdən nə qiymət alınıbsa, onu yazırıq. Ancaq üzürsüz səbəbdən qalıbsa, o zaman 0 yazılır. Bəs deyə bilərsiniz ki, müəllimə, bəs bu böyük summativ qiymətləndirmə keçirilməyən siniflər var, ha? Bəs onda biz yarım illiyi necə çıxardırıq? Bu zaman nə edirik? Keçirdiyimiz summativ qiymətləndirmənin ədədi ortasını götürürük. Məsələn, 5 dənə summativ qiymətləndirmə keçirmişəm. Uşaq 5 dənəsində hansı balları yığıbsa, onları toplayırıq, 5-ə bölürük. Yəni, bir sözün ədədi ortası. Bu olur yarım illik qiymətləndirməsi. Əgər uşağa böyük summativ qiymətləndirmə keçirilirsə, bu zaman ədədi, götürdüyümüz ədədi orta var, o ədədi ortanın 40% və böyük summativ qiymətləndirmənin 60% üzərinə gəlir. Yenə deyirəm, əgər uşaq böyük summativ qiymətləndirmə keçirilirsə, yəni ki, belə deyək də, 4-cü, 9-cu, 11-ci sinifdirsə,
böyük summativ qiymətləndirmə keçirmişik bunlara. Bunun üçün nə edirik? Birinci kiçik summativ qiymətləndirmə ədədi ortasını tapırıq. Sonra 10-40% üzərinə gəlirik böyük summativ qiymətləndirmənin 60%. O da deyim ki, ümumiyyətlə summativ qiymətləndirmənin nəticələri jurnalda qeyd olunur, həmçinin də şagirdin məktəbli kitabçasında qeyd olunur. Müəllimlər, dərsimiz bu qədər. Hamınıza uğurlar arzulayıram. İnşallah xeyirli cavablarınız gəlsin.